Xal Qarsı Rafael Dadaşovdan xəbər var. Ciyərinə su yığılan Xal Qarsı xeyli çəki verib. Onun bir neçə ay içərisində saçının və saqqalının tam ağarması da diqqətdən yayınmayıb. Xal Qarsının yerin görüntüsünü sosial şəbəkədə fenomen Finneri Elçin paylaşıb. Qeyd edək ki, Xal Qarsı Rafael Dadaşov dekabrın 2-sində axşam saatlarında Mərkəzi Neçirlər Xəstəxanasına ürəyin işemi xəstəliyi infarktdan sonraki kardiosikleroz və ağ ciyərlərin xroniki obstruktiv xəstəliyi diaqnozu ilə yerləşdirilib. Həmin görüntünü sizə təqdim edirik.